Videonu izləməzdən əvvəl bəyənməyi və kanala abunə olmağı unutmayın. Azərbaycan Prezidenti İlham Əliyev əmək pensiyalarının artırılması ilə bağlı sərəncam imzalayıb. Artımlar ölkə üzrə pensiyaların orta aylıq məbləğinə münasibətdə təqribən 9% təşkil edəcək. Nazirlik izah edir ki, 300 manata dək pensiya alan şəxslərdə bu artım 10% edək, daha yüksək məbləğlərdə pensiya alanlarda isə 7-8% edək olacaq. Beləliklə, təqribən indiyə kimi 300 manat pensiya alan şəxs ayda 328 manat 86 qəpik ala biləcək. Prezident tapşırıb ki, maddi yardım dövlət büdcəsinin vəsaiti hesabına maliyyələşdirilsin. Bu dəfəki artımlar pensiyaçıların 92%-ni əhatə edəcək və bu məqsədlər üçün il ərzində əlavə olaraq 352 milyon manat xərclənəcək. Rəsmi məlumata görə, yeni sərəncamla 1,1 milyon pensiyaçının pensiyası orta hesabla 9% artırılıb. Rəsmi məlumata görə, pensiyaların artırılması pandemiyanın, qiymət artımlarının, inflyasiyanın təqaüdçülərə mənfi təsirlərinin yumşaldılması məqsədi ilə edilib. Qulluq stajına görə əlavələrlə pensiya təyin edilmiş şəxslər 99 min nəfərdir və əsasən pensiyaya çıxmış hərbiçilər, dövlət qulluqçuları və başqa şəxslər bu kateqoriyaya edilirlər.